Yani bu bir savaştı. İndi İran zorla istəyir gəlsin ora daxil olsun. Zorla. Bu İran bu hədəf İran zorla Zəngəzura daxil olmaq niyyətindədir. Bu sözləri Kanal 13-ə müsahibə verən jurnalist Cavad İsmail Bəyli deyib. Onların belə bir niyyətinin olmasına baxmayaraq, bunun üçün heç bir hərbi güclərinin olmadığını deyən Cavad İsmail Bəyli onu da əlavə edib ki, İran bu siyasətinin sonunun onların özləri üçün yaxşı bitməyəcəyini bilir. Mövcud nəzərdə tutulan və gələcəkdə bu Zəngəzur məsələsində ki, mən bunun adını hətta Zəngəzur savaşı da, Zəngəzur, mən bir yazmışdım, bir şərhim var idi və gördüm ki, çox maraqla, haradasa tək elə mənim hər halda SMTV bir kiçik auditoriyamız var, amma gördüm ki, 120-130 min insan Güney Azərbaycanda bu məsələyə maraq göstərib. Ona görə də müəyyən şərhlər, maraqlı şərhlər var idi. Orada da, onlar da bu məsələni qeyd edib ki, əgər doğrudan da İranı, yəni bu bir savaşdır. İndi İran zorla istəyir gəlsin, ora daxil olsun. Zorla. Bu, İran bu hədəf. İran, demək istəyirəm ki, nə hərbi gücü, nə siyasi gücü, nə iqtisadi gücü bu günlər. İranda belə bir şey yoxdur, bu yoxdur. O raketlər ki, onunla daha çox o özünü öyündürür ki, mənim əlimdə raketlər var. Axı, modern dünyada, modern savaşda tək raket iş görmür. Və biz bunu gördük ki, bu 44 günlük savaşda Azərbaycanın modern silahları ki, öz işini gördü. Ona görə də Zəngəzur yolu ilə bağlı Azərbaycan, Türkiyə, Rusiya, Ermənistan çox doğru bir siyasət götürüblər. Və İran heç vaxt, heç zaman o Zəngəzura zor tətbiq edə bilməz. Buna gücü yox. Yəni, onlar çox gözəl bilir ki, məsələnin bir tərəfində Güney Azərbaycandır, bir tərəfində Quzey Azərbaycandır. O sərhəd, o torpağın ümumiyyətlə İrana aidiyyəti yox. Mən